Sevimli kanalın sevimli tamşaçıları, məzəli olanlar başladı. Əsl istirahat bunlardadır. Yay itlər tün gəlib elə bil, əzəb kef edirlər. Arvada yaxalanmamaq üçün kişilər nə edəsən əl atarlar, hətta kosmosa da uçarlar. Çəli, çəli! The girls are coming! Bəli, hardan bildiniz bura Hindistandır? Bu da onların ictimai nəqliyyatı. Daha doğrusu, ibtidai nəqliyyatı. İnsan gərək qorxmasın, qorxdusa qarşındakına bir uza verməsin. Siqaret çəkmək sağlamlığa ziyandır. Bir daha əmin oluruq. Arzular, arzular.
Heyif ki, çoxu həyata keçmir. Elə ürəyində qalır. Nə bilmək olar? Bəlkə də belə məsləhətmiş. Balacalara yaradıcı ruhunu inkişaf etdirməyə kömək etmək lazımdır. Bəlkə gələcəkdə həqiqətən alındı. Əgər belə gülməyə davam etsə, axırı heç yaxşı olmayacaq. Gördünüz, elə mən də bundan qorxurdum. Bu ördək nə yiyib içib bilmirəm, amma pişiyin gözünü yaman qorxudum. İndi pişik həyətdə, toyuqcuya yanında biabır olub, bayra da çıxa bilməyəcək. Balaca ilə pişik diqqətlə televizora baxırlar. Bir an belə olsun gözlərini ayırmırlar. Onların belə marağına səbəb olan nədir? Bilmirəm. Bizim evə zəng gələnə telefonu pişiyi götürür. Çünki hamının başı qarışıqdır. Bircə pişiyin işi yoxdur. Avtomobil park etmək üçün yeni sistem kəşf olunur. Siz də yoxlayın, mütləq alınacaq. Bizə çətin gələn iş başqasına adi gələ bilər. Burada nə var ki? Ağır.
qarlıq da nisb edib. İndi nənə bütün evi silib süpürəcək. Yaman təmizliyə başlayıb. Nənə, ay nənə! Düz qoşmamısan. Qoca arvaddır. Allah bilir, qulağı da eşitmir. Geyimimə görə Rodrigo mağazasına təşəkkürümü bildirirəm. Siz isə maraqlı vayanlar, zarfatlar və gülməli asirlər çəkib bizə göndərin. Biz onların arasından ən maraqlı və gülməlisini seçib, sizi tamaşaçılara təqdim edəcəyik. Instagram və Facebook vasitəsilə də əlaqə saxlayın. Biz hər gün burada olacaq. Sizi də gözləyirik. Görüşmə ümidi ilə, sağ olun.